Dünyanın 30-dan çox ölkəsindən gəlmiş 600-dən çox nümayəndə, 40 məruzəçi və ən iri beynəlxalq neft-qaz şirkətlərinin təmsilçiləri. 26-cı Beynəlxalq Xəzər Neft və Qaz Sərgi Konferansı növbəti dəfə Xəzər regionunun energetika sahəsində kommersiya və dövlətlərarası dialoqun aparılması üçün əsas platforma statusunu bir daha təsdiqlədi. Konferansın əsas mövzusu enerji təhlükəsizliyi və dayanıqlığa, qlobal inkişafa aparan yolun müzakirəsindən ibarət olub. Qaz ixrac edən ölkələr forumunun baş katibi Yuri Senturin konfransda müzakirə olan məsələlərin Xəzəryanı region ölkələrinin öz istehsal gücünü artırmasına, ixrac infrastrukturunun inkişafına zəmin yaratdığını bildirir. Xəzər regionu enerji aləmində böyük əhəmiyyət daşıyır. Bu ərazidəki təbii ehtiyatlar baxımından region hələ uzun müddət öz əhəmiyyətini itirməyəcək və getdikcə daha da artıracaq. Çünki burada təbii ehtiyatla yanaşı, həm də enerji daşıyıcılarının regionun qonşu ölkələrinə çatdırılmasına imkan verən infrastruktur mövcuddur. Biz Xəzər regionun dünya qaz bazarının stabilliyini təminatına töhfəsini yüksək qiymətləndiririk. Ümumilikdə Neft-Qaz Konferansının proqramı çox şaxəli və zəngin olub. Plenar sessiyalarda məruzəçilər və nümayəndələr qlobal inkişafa doğru sinerji, sənaye, energetik və ekoloji təhlükəsizlik, innovasiya texnologiyalarının energetika sektorunun daxili infrastrukturuna inteqrasiyası, geoloji kəşfiyyat, downstream sektorun təkamülü və bir çox digər mövzu müzakirəyə çıxarılıb. Sərgi konferansının iştirakçıları arasında xeyli xarici şirkətlər də olub. Avropanın ən iri sənaye birləşmələrindən biri olan Alman Maşın Qayırma Şirkətləri İttifaqı 15 ildir sərgidə iştirak edir. Alman şirkətləri üçün Azərbaycan bazarı maraqlı bazarlardan biridir. Şirkətlərimiz əsasən neft-qaz bölməsi ilə əlaqədar məhsullar ixrac edirlər. Bunlar nasoslar, ölçmə cihazları, qazma və s. avadanlığıdır. Bu bazar bizim üçün vacibdir. O baxımdan sərgidə iştirak etmək, bazarı öyrənmək və əlaqələri dərinləşdirmək üçün önəmli platformadır. Bundan əlavə Azərbaycan, Türkiyə və Orta Asiya ölkələri ilə əla bir köprü rolunu oynayır. Azərbaycan Avropanın enerji təhlükəsizliyinə töhfəsini verən əsas ölkələrdən biridir. Avropa İttifaqı üçün prioritet layihələrdən biri olan Cənub Qaz Dəhlizi Azərbaycanın Şahdəniz yatağından qazın Avropaya çatdırılmasını təmin edir. Neft-qaz sərgi konferansı xarici investisiya imkanlarının araşdırılması baxımından da mühüm əhəmiyyət kəsb edir. Bu konferans onu göstərir ki, son 25-30 il ərzində Azərbaycan Qərbdən və eyni zamanda Rusiyadan, Amerika və Böyük Britaniyadan investisiyaları cəlb edir. BP Azərbaycanın iqtisadi inkişafının əsas lokomotivindən biridir. Bu qismdə əsas rol həm də SOCAR-ın üzərinə düşür. Biz konfransda keçmişi və gələcəyi müzakirə edirik. 2 il bundan əvvəl Azərbaycan hökuməti Production Sharing Agreement adlı sənədi təsdiqlədi. Bu da o deməkdir ki, beynəlxalq şirkətlər hələ uzun müddət burada olacaq. SOCAR-la onlar arasındakı əməkdaşlıq dərinləşəcək. Hər il Xəzər Neft-Qaz sərgisində memorandumlar, sazişlər, gələcək əməkdaşlığa dair razılaşmalar imzalanır. Bu ildə sərgidə dünyanın hər nöqtəsindən olan şirkətlərin stendləri təqdim olundu. Sərgi iştirakçılarının əksəriyyətinin xarici şirkətlər olması sərgiyə və bütövlükdə Azərbaycanın özünə qarşı böyük beynəlxalq marağın mövcudluğunu bir daha ortaya qoymuş oldu. Fərəz Sabirqızı, İsmira Əliyeva, Fuad Bayramov, Cavid Qədirov, CBC.